Salam uşaqlar. Bu gün sizə qarşılıqlı tər tərs ədədlər və kəsrlərin bölünməsini izah eləyəyəm. Birinci gəlin baxaq, qarşılıqlı tərs ədədlər nədir? Məsələn, uşaqlar, yazıram 77də 5. Bununla qarşılıqlı tərs ədəd olacaq uşaqlar, 5də 7. Qarşılıqlı tərs ədəd nədir? Hasilı 1 olan ədədlərə qarşılıqlı tərs ədəd deyilir. Yəni 7də 5i fikr verim, 5də 7ə vursam nəticə eləyir? 1 eləyir. Məsələn uşaqlar, 9/1-lə qarşılıqlı tərslə ədəd neçədir? 1-də 9. Yəni buna qısaca 9 deyə bilər. Və ya, uşaqlar, mənə verir. 4/5-də 4-lə. 24/5. Qarşılıqlı tərslə ədəd də yoxdur. Birinci, mən 4/5-də 4/5-də 4 uşaqlar, çevirəm. Düzgün olmayan kəsrə məxrəc 5. 5-i 4-ə vururam, 20 üzərinə 4-ü qərarım 24. Bəli. E, sürət və məxrəcin yerini dəyişirik qarşılıqlı tərslə ədəd yazanda. 5/24 ilə 24/5 qarşılıqlı tərs ədəddir. Başqa misallara baxaq uşaqlar. Məsələn, bizə verir 0.125-i və qarşılıqlı tərs ədəd yaz. Mən bunu birinci çevirirəm uşaqlar, kəsrə. Eləyir 100-də 125. Bu da ixtisar gedir 125-ə, qalır 8/1. 8 ilə 1-lə də qarşılıqlı tərsi ədəd. Neçəsə uşaqlar 8. 1də 8 yazmırıq. O deyə eləyir 8. Başqa birinə baxaq. 1.2-i ilə qaşıqlı tərsi ədəd istəyir uşaqlar bizdən. Tez bunu çevirirəm kəsrə. 1.12. İxtisar eləyirəm uşaqlar 2-yə. 5-də 6 olur. Düzdür? Qarşılıqlı tərsi ədəd nə olar? 6-da 5. Deməli, bir daha deyirik, hasilı 1 olan ədədlərə qarşılıqla tərsi ədəd deyilir. Yəni istənilən hər hansı bir kəsrin, onluq kəsrin, adi kəsrin hamısında biz qarşılıqla tərsi ədəd yaza bilərik. Məsələn, uşaqlar belə bir misal verib bizə. 4 tam 1/3-lə 3 tam 1/4 qarşılıqla tərsi ədəddir yoxsa yox? Çevrəy. 3də 12, 13. Bu da neçədir uşaqlar? 4də 13. Xeyr, bunlar qarşılıqla tərsi ədəd deyil. İndi gəlin uşaqlar, kəsrlərin bölünməsinə nəzər yetirək. Kəsrləri bölən zaman, məsələn, bizə verib uşaqlar 7də 4 bölünsün 15də 8 bərabərdir. Böləyən zaman uşaqlar, birinci kəsir olduğu kimi qalır. Bunu vururuq ikinci kəsrdən qarşıqlı tərs ədədi ilə. Yəni 15də 8 yox, neçə? 8də 15. Bu da bərabərdir. 4 ilə 8 ixtisar gedir, 2 eliyər. 14də 10/5 bu da bərabərdir 1 tam 14də 1. Başqa birinə baxaq uşaqlar. Yazıb 72də 25 bölünsün 32də 25-i. Bu da bərabərdir. 1-ci kəsr olduğu üçün qalır uşaqlar. Digərinin tərsinə yazıram, yəni 25də 32. 25 ilə 25 ixtisar gedir. 32 ilə 72 bölünür uşaqlar 8-ə. Burada qalar 4, burada qalar 9. Cavabımız elədir. 9 da 4. Gəlin uşaqlar, e, deməli qarışıq ədədlərinin də bölünməsinə baxaq. Məsələn bizə verib 1 tam 3-də 1 / 1 tam 9-da 1 = Yazıram uşaqlar, birinci çevirirəm hər ikisinin düzgün olması üçün kəsərə 3 tam 3ü 1-ə vurum. 3 üzərinə 1 gətirəm 4. -də. Bölünsün. 9 tam 9u 1-ə vurum. 9 üzərinə 1 gətirəm 0. Bu da bərabərdir. Bir dəqiqə uşaq aşağıdan yazım. 3 də 4 vurulsun 10-da 9. Bu da bərabərdir. 3-lə 9u 3-ə bölünlər. 3 2-nin 4-lə 12-yə bölünür. Burda 2, burda 5. Cavabımız elədir. 5-də 2-ni 3-ə vuramam. 6 Bu da bərabərdir. 6-nı 5-ə bölərəm. 1 tam 5-də 5. Başqa bir, bir misalla baxaq uşaqlar. Yəni kəsrlərin bölünməsində yadımızda saxlayacağımız bir şey var ki, birinci kəsrə dəymirəm. İkinci kəsri isə uşaqlar tərsinə yazıram. Məsələn, buna gəlin baxaq. Verib mənə 25-də 4 bölünsün 0,4. Birinci yazıram 25-də 4 bölünsün. Çevirirəm uşaqlar olduqca çıxır. Onda 4. Bu da bərabərdir. 25də 4 vurulsun 4də 4lər ixtisar gedir. 10-la 25 beşə bölünür. Burada 2 qalır, burada 5 cavabım eləyir. 5də 2. Başqa misallara baxaq uşaqlar. Belə bir misal var Namazovda. 11 tam 3də 1 bölünsün 21də 4 bölünsün 3 tam 5də 2. İlk işimiz uşaqlar hamısını düzgün olmayın kəsrə çevirək. 3ü 11-ə 33/1 34. Hər kəsi bölmədə axı uşaqlar. Bunları vurmaya çevirərək tərsini yazırıq. 4də 21. 1 dəqiqə. Onda bunu da çevirim sonra. 21də 4 yazım. Bunu da çevirincə düzgün olmayana 5 15/2 10. İndi hər ikisi bölmə olduğu üçün uşaqlar vurmuya çevirirəm. 1-ci olduğu kimi qalır. Digərlərin tərsinə yazıram. 4 də 21, 1-dir. 17 də 5. İndi uşaqlar, burada ixtisarlar var. 3 ilə 21 bölünür 7-yə. 17 ilə 34 bölünür 17-yə, qalır 2. 2 ilə 4 2-yə ixtisar gedir, qalır 1. Cavabımız nəçi oldu? 7-ni də 5-ə vursaq uşaqlar eləyir 35. 5.35də 1dici to biz də onu yazmırıq. Cavabımız elə uşaqlar 30.5. Başqa birinə baxaq. Yazıb 16da 7 vurulsu 1.9da 7 bölünsün 1.9da 1 bərabərdir. 16da 7 vurulsun. Hamsin düzgün olmayını çevirək. 9 üstə 7 16. Bölünsün 9 10 9-u 1-ə, 9-u da 10. Burada da uşaqlar yazaram. 16 da 7 vurulsun, 9 da 16 vurulsun, digərinin tərsini yazıram. Onda 9. 16-dır ixtisar gedir, 9-dur ixtisar gedir, yerdə qalır uşaqlar. Onda 7. Sağ olun uşaqlar.